Xəbər verdiyimiz kimi əməkdar artist Nigar Şabanova xüsusi təyinatlı qüvvələrin giziri Xəyyam Qaragözov ilə nişanlanmışdı. Bir müddət öncə ona efirdə evlilik təklif edən XTG giziri ilə nişanlanan müğənni gözlənilməz qərar verib. Xəbər zamanı xəbər verir ki, o nişan üzüyünü qaytarıb. Sənətçi bu barədə MTV Azərbaycana danışıb. O, qarşı tərəflə xasiyyətlərinin uyğunlaşmadığını bildirib. Beləliklə ayrılmağı qərar alıb. Hərbçinin isə bu ayrılığa razı olmadığı xüsusi vurğulanıb. Qeyd edək ki, Nigar Şabanova bir dəfə evli olub.